Oruç tutmuş şəxsdə günün ikinci yarısında halsızlıq müşahidə edilməyə başladığından bu məqamlar xüsusilə sürücülər üçün daha təhlükəli hesab olunur. İlahiyyatçı Hacı Amid Bağırovun sözlərinə görə, sürücülərin saat 16:00-dan sonra sükan arxasına keçməmələri daha məqsədə uyğundur. İftar yaxınlaşdıqca yol nəqliyyat hadisələrinin çoxalma səbəbi isə ac və susuz olan sürücünün iftar açmaq üçün tələsməsidir. Oruc olan insan adətən yemək içməkdən uzaq olur, əsəb sinir sistemləri pozulur, tövsiyə olunur sürücülərə. Bu ayda oruç tutan halda nə qədər avtomobil idarəsindən uzaq olsalar o qədər məsləhətə uyğundur. Və iftar vaxtı yaxınlaşanda məsləhət olunur ki, avtomobil idarəsinə məcbur olan sürücülər öz yanlarında xurma, su bu kimi iftarı açmağa lazım olan şeyləri öz yanlarında götürsünlər. Müsahibimiz həmçinin onu da bildirdi ki, oruç tutan sürücülərin Ramazan ayında ictimai nəqliyyat vasitəsindən istifadə etmələri tövsiyə olunur. Oruç tutan şəxsin diqqəti yayınmış şəkildə olur. Məxsusən günün ikinci yarısında yaxşı olar ki, ictimai nəqliyyat vasitəsindən istifadə olsun. Bu da həm onun özü üçün, həm də ictimaiyyət üçün məqsədə uyğundur. Sürücülərin fikirləri ilə maraqlandıqda onlar oruç halda avtomobilin idarə olunmasında heç bir narahatlığın olmadığını bildirdilər. Şükür Allah'a, önce neçə ildir bu oruç tuturam mən. Hələ ki Allah'a şükür olsun belə bir hal olmayıb. Əsas da o deməkdir ki, orucu tutmaq elə hər şeyə nəzarət eləmək deməkdir. Əsəblərdən tutmuş hər bir işə. Heç bir çətinlik yoxdur. Şükür Allah'a. Gözəlliyi ilə çalışıb yola veririk. Lənkəran şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin yol patrul xidmətinin baş inspektoru Sabir Süleymanov isə bildirdi ki, oruç tutan sürücü avtomobili idarə etməkdən könüllü imtina etməlidir. Özünə arxayın olduğu halda sükan arxasına keçməlidir. Əks halda baş verəcək hadisə ürək ağrıdıcı ola bilər. Elnur Ələkbərov, Vüsal Ələkbərov, Rövşən Əzimov, Lənkəran.